gecə boyunca əksər əməliyyatlar, döyüşlər əsasən Ağdərə istiqamətində davam etdirilib. Belə ki, Ağdərə istiqamətində Talış kəndi ətrafındakı əlverişli yüksəkliklər azad olunub. Yaşayış məntəqələrini atəşə tutan Ermənistan silahlı qüvvələrinin Ağdərə istiqamətində yerləşən artilleriya bölmələrinə də zərbələr endirilib. Azərbaycanda rəsmi olaraq qismən səfərbərlik elan olunub. Bununla bağlı Prezident sərəncam imzalayıb. Sərəncama görə əskərlər, matroslar, çavuşlar 35 yaşa, zabitlər hərbi rütbəsindən asılı olaraq 50 və daha yuxarı yaş həddində çağırılacaqlar. Müdafiə Nazirliyi məlumat yayıb ki, ermənilərin daha 2 tankı məhv edilib. Tərtərdə məhkəmə binası vurulub, 1 mülki şəxs ölüb, 3 nəfər yaralanıb. Erməni rəsmiləri 31 nəfər hərbiçilərinin öldüyünü bildiriblər. Rəsmi məlumata görə ermənilərin 200-dən çox yaralısı var. Azərbaycanda xüsusi karantin rejimi 2 noyabr saat 6:00-dək uzadılıb. Belə ki, noyabradək həftə sonları ictimai nəqliyyatlar işləməyəcək. Bugün Azərbaycanda daha 38 nəfərdə koronavirus infeksiyası aşkar edilib, 70 nəfəri isə sağalıb.